İpəkçilik Azərbaycanda o cümlədən Şəkidə qədim tarixə malikdir. Şəki isə orta əsrlərdə nəinki Azərbaycanın, eləcə də yaxın və orta şərqin ən böyük ipək istehsalçısı və toxuculuq mərkəzlərindən biri hesab olunurdu. Bu qədim diyar öz ipəyi ilə bütün dünyada məşhurlaşmışdı. Şəkili sənətkarların xam ipəkdən hazırladığı əlvan kəlağaylar, zərif parçalar dünyanın bir sıra ölkələrində ixrac olunurdu. Bəs hazırda ipəkçilik sahəsində vəziyyət nə yerdədir? Əməkdaşlarımız Azəripək Cəmiyyətinin Şəkidə fəaliyyət göstərən ipək kombinatında olub, istehsalat prosesini lentə alıblar. Barama qəbul olunur, qaynar qazanlarda bişirilir. Sonra ip ayrılması üçün ip ayrıcı dəzgahlara ötürülür. Bir sözlə, ipək kombinatında bütün proseslər buradan başlayır. İş prosesində sudan çox istifadə olunur. İşçilərin əlləri demək olar ki, bütün günü suyun içində olur. Elə buna görə də burada işləmək insanlardan böyük zəhmət və əziyyət tələb edir. İş prosesini lentə alarkən fürsətdən yararlanıb, onların bir neçəsi ilə həm söhbət oluruq. Baramadan ipək açırıq, qırıldıqlarını bağlayırıq. Yəni, yaxşı keyfiyyətli barama olur, keyfiyyətli də məhsulumuz olur. 5 ildir işləyirəm, məmnunuq işimizdən. Ayrılan iplər digər bir sexdə yumaqlanır. Daha sonra toxucu sexinə ötürülür. Burada isə ən profesional ipəkçilər çalışır. Bir dəzgahdan eyni anda 10 mindən artıq ip keçirən ipəkçilər onu parçaya çevirir. Baxmayaraq ki, avadanlığımızın müəyyən hissəsi Sovet dövründən qalma avadanlıqlardır. Lakin bunlar bizim toxuduğumuz parçanın keyfiyyətinə heç bir təsir göstərmir. Gündəlik istehsalatımızda 700 paqon metr parça toxunur, aylıq isə 14.000 metr parça dibaqdır. Səsküylü toxucu istehsalat sexindən keçirik tam sakit bir məkana. Bura kəlağayı boya bəzək sahəsidir. Burada çalışan xanımlar sanki zərgər dəqiqliyi ilə işini yerinə yetirir. Çünki cüzi yanlışlıq kəlağayının sıradan çıxmasına, naxışların körlanmasına səbəb ola bilər. Mən bu sənətdə 40 ildir çalışıram. Sənətimiz çox maraqlı, çox məsuliyyətli sənətdir. Mən istəyirdim ki, mən necə işləyirəm, mənim öyrətdiyim şagirdlər də belə işləsinlər. İpək sapları o qədər zərif olur ki, bir işçi gün ərzində 2 və ya 3 sm xalça toxuya bilir. Hansı ki, bu xalçalara yerli və dünya bazarlarında böyük tələbat var. Bunları isə İpək kombinatının xalça sexində olarkən öyrəndik. Burada istehsal olunan məhsullar dünyanın bir çox bazarlarını bəziyir. Müsabiqələrdə qalib olub. Gördüyünüz bu məhsullar bugün də dünya bazarlarında böyük tələbatla qarşılanır. İndi İpək kombinatında bir zamanlardakı kimi 7-8 min deyil, cəmi 400 nəfərə yaxın işçi çalışsa da, lakin ənənələr, keyfiyyət öz yerində qalıb. Yəni Şəkidə ipəkçilik ənənələri bugün də yaşadılar. Rasim İslamov, Bəxtiyar Atayev, Toğrul Məmmədov, İTV Xəbər, Şəki.